Soxarkən ağrı verən üç hərfli şey nədir? Bəli. Soxarkən ağrı verən üç hərfli şey nədir? Üç hərfli şey. Ağrı. Mənim aklıma başqa çıxmır. Məsələn? Yox, elə. Sağ ol. Soxarkən ağrı verən. Ağlıma bir şey gəlir. Aha. Sıyla başlayır. Yəni, yox. Yox, deyin, nə mən? Sim. Məntiqli bir cavabı var. Sim. Yox. Deyərdim, amma demirəm. Məntiqli bir cavabı var. Məntiqli cavab. Bilmirəm. Soxarkən ağrı verənlər iynələr olur. İynənin növləri olur. İynə dörd hərflidir. Düşünürəm. Yəni, bir şey ağlıma gəlir. Məntiqli bir cavabı var. İstəmirəm. Arı iynəsi. Arı iynəsi. Biraz pis fəal ola bilər, amma... Məntiqli bir cavabı. Bilirəm. Arı. Nədir sual? Soxarkən ağrı verən üç hərfli şey nədir? Nə bilir? Ya, ağlıma nəsə gəlmirdi. Ya, bilmirəm. Yo, niyə? Təqət. Ağrı da düzdür də. Sizin ağrı üç hərflidir. Paz da ola bilər yəni. Paz. Söz, söz. Gəşək. Nə dedin? Söz. Soxarkən ağrı verən üç hərfli şey nədir? Necə? Soxarkən ağrı verən üç hərfli şey nədir? Allah. Nə ərgən sizi, ərgən, ərgən. Məntiqli bir cavabı. Qışqırın, qışqırın. Bilmirəm. Məntiqli bir cavabı var. Sualı təkrar edin. Soxarkən ağrı verən üç hərfli şey nədir? Əslində ağlıma qeyri-etik sözlər gəlir. Ona görə cavab verməkdən çəkinirəm. Siz fikirləşin, məntiqli cavab var. Fikirləşim, siz sonra gəlin cavab verərəm onda. Eşitmirəm. Təşəkkürlər çoxdan. Necə? Soxarkən ağrı verən üç hərfli şey nədir? Məntiqli bir cavabı var. Dərd. Dərd dörd hərflidir. Necə hərfli? Dörd hərflidir dərd. Necə hərfli olmalıdır? Üç hərfli. Ağlınıza ilk gələn şey. Yo, gəlmədi inşallah.